Salam, hoş gördük. Sonra yine Space'in efirinden sizi salamlayıram. Rövşani Ağasev kızı efirdədir. Olduğu gibi layihəsiyle biz sizinle görüşürük. Her gün həftə içi saat 18:20'den düz saat 20'ye kadar. Təxminən bir saat yarım biz sizinle canlı efirde görüşeceğiz. Birazdan verilişimiz hakkında məlumat vereceğim. Çok maraqlı bir layihədir ve təkcə sözden söhbətdən ibaret değil. Biz hem de göstereceğiz, neleri göstereceğiz, nelerden danışacağız, her şey olduğu kimi olacak. Ama hələlik isə ilk buraxılışımız təbii ki sevdiğim insanlar dostlarımın əhatəsində olacak ve mən istəyirəm ki qonaqlarımızı təqdim edeyim. Ona göre qonaqlarımızı təqdim edeceğim ve onların güzel musiqilerini dinleyeceğiz. Yani bir növ açılış elan edirik, açılış edirik. Çok hörmətli qonaqlarım var. Doğrudan da elə həm də xeyir dua vermək üçün gəliblər bizim verilişə. Mən təqdim edeyim Respublikanın əməkdar artisti və özünə, şəxsiyyətinə çox hörmət elədiyim Gülistan xanım. Əliyeva, Gülistan xanım, xoş gəlmişsiniz, xoş gəlmişsiniz. Xoş görmüşük, xoş görmüşük, xeyir olsun verilişiniz. Uğurlar olsun, sən hər bir layihən həmişə baxımlı olub, maraqlı olub. Bu da inanıram ki onlardan növbəti olacaq. Ayağınız sayalı olacaq Gülistan xanım. İnşallah. Ümid eləyirəm. Təşəkkür eləyirəm. Və bizim bir dostumuz var. Aslan bilir ki onun xatirini doğrudan çox istəyirəm. Həm də mənim qonşumdur da. Yəni qonşu. Xüsusi bağ qonşusu. Ay sağ ol. Aslan, xoş gəlmisən əzizim. Aslan, çox sağ ol. Xoş gəldin. Mənim nə xoş mənə ki sən məni ən yaxın dostlar sırasında gördün və birinci bu 4 yaxın dostların içində mən də varam. Və elə də olmalıdır. Çünki mən doğrudan da bir səndən artıq dostluq illər uzunudur. Bacı qardaşlığa çevrilir. Doğru. Və mən bir bacıya nə arzu edərəm? Bilirəm ki, heç arzu etmək də lazım. Çünki sən öz sənətində sənətkarsın və əminəm ki, sənin proqramların həmişəki kimi elə bu da uğurlu və reytingi çok olacak. Çok teşekkür ederim, minnettarım ve azizim, azizim sahibi İbrahimov. Sahibi elan eliyende, hemşe verilişlerde, Gülistan xan, belə deyirəm ki, şəxsiyyətinə çok hörmət edirəm. Mən tanıyanlar bilirlər ki, çok nadir halda insanları tərif edirəm. Artık o imic var ki, illər uzunudur. Xoşuma gəlmirsə, istəyirsən, ne inirsən, elə o içimdən gəlməyəcək o tərif. İllərlə olub ki, məsələn, içərisində xalq artisti də var, əməkdar artisti də var, gətirir. Rövşan, mənim titullarım belə deyirəm, yaxşı, elan eləyəcəm. Amma kameranın ışığı yanırsa mümkün deyil. Yəni, o elanlar falan qalır. Çünki içimdən gəlmir və o titullara layiq olmadığını bildiyim üçün bəzən onu mən içdən, ruhdan elan eləyə bilmirəm. Sadəcə elə adını desəm yetərlidir. Amma sahib doğrudan da şəxsiyyətinə, tərbiyəsinə, əxlaqına hörmət elədiyim bir ifaçıdır. Sahib, xoş gəlmişsən, əzizim. Xoş gördük səni də. Və dəyərlimiz, sevimlimiz Rövşana xanım. Mən də təbrik edirəm sizi. Təbii ki, təşəkkür siz eləyirəm. Harada Rövşanə xanım adı varsa orada bir Gülistana dönür hər tərəf. Necə ki, bizim əzizimiz Gülistan xanım adıyla və Aslan dostum da salamlayıram bizi seyredən. Xeyirli bəhər olsun inşallah, bərəkətli olsun bu verilişiniz. Mən əminəm ki və ümid varam ki, sizin hər bir imzanız təbii ki, bir yaxşı mənada bir ajataj yaradır, yaxşı mənada bir səs küyə səbəb olur, yaxşı mənada. İnşallah, sizin, təbii ki, intellektual səviyyəniz, sizin aydınlığınıza heç bir şəkil şübhəmiz yoxdur. Azərbaycan Teleməkanının 1, 2, 3, 4-cüsü olmayan ziyalı bir aparcılarınız. Çox təşəkkür edirəm, sahib. Minnətdaram, çox sağ olun. Bugün açılışdır, bugün bizim layihənin açılışıdır. Məlumat verəcəm, olduğu kimi nə olacaq? Yəni, həftə içərisi 5 gün, təxminən 2 saata qədər bizim verilişimizdə nələr səslənəcək, nələrə toxunacaq? Təbii ki, sosial yönümlü, sosial istiqamətli bir verilişdir. Amma o cümlədən mədəniyyətimizə, incəsənətimizə, ədəbiyyatımıza, kinomuza, teatrımıza bütövlükdə, yəni incəsənəti, mədəniyyəti əhatə edən bir veriliş olacaq. Və hər günün özünün mövzusu olacaq. Bu mövzu ilə bağlı az sonra məlumat verəcəm. Yenə deyirəm, verilişimizin açılışı olduğu üçün mütləq və mütləq musiqi olmalıdır və istəyirəm ki, Gülistan xanım. Gülistan xanım, birinci olaraq sizə söz verirəm, xanımsınız. Çox, və çox yol təşəkkür edirəm. İlk olaraq sizindir. Mən də ilk olaraq Şuşaya həsr olmuş gözəl bir nəğmə ifa etmək istəyirəm. Buyurun. Nə gözəl, buyurun.
Alqış, Gülistan xanım, alqış, gözəl. Çox təşəkkür edirəm. Zaman var idi ki, Şuşa ilə bağlı mahnılar səslənəndə içimdən bir sızıltı qopardı, ruhum inciyərdi. Və sanki, amma indi tamam başqadır, bütün dünyaya haykırmaq istəyirəm. Səslənən Şuşa ilə bağlı Qarabağ mahnılarımızı hər kəs, qonşularımız, dünya, bütün bəşəriyyət eşitsin istəyirəm. Və təşəkkür edirəm sizə, eşitməmişdim bu mahnınızı, yəqin ki, yeni mahnıdır. Bəvun bəstəsidir bu. Əslində çox retro bir mahnıdır bu. Rövşən xanım, Elmira xanım Rəhimovanın repertuarındandır. Hə, onu mən müasir bir nəfəs verərək bir neçə il öncə mən bunu oxudum. Oktay müəllimin yubileyi idi filarmoniyada. İnanın ki, ürəyimiz qan ağlayırdı. Şuşa üçün. Hər mayın 8-i gələndə ürəyimiz qubardan partlayırdı. Amma bu yaz tamam başqa bir yaz oldu. Bu yaz Qarabağımızdan bərabər bir yaz oldu. Bu yaz Şuşalı yaz oldu. Bizə 8 rəqəmini ifrət etdirən Şuşa həm də 8 rəqəmini sevdirdi. Gülistan xanım haqqında bir söz demək istəyirəm. Həmişə Gülistan xanımı deyirəm ki, gül tapan qız. Gülistan xanım yeganə, doğrudan da yeganə müğənnilərimizdəndir ki, bir-iki nəfər olar ki, Rövşən xanım elə repertuarı seçir ki, Gülistan xanım, heç bəzən adam deyirəm ki, ay gül tapan qız, haradan tapmışsan yenə bu mahnını? Yenə də bu Şuşa müjdəli, Qarabağ müjdəli, Zəfər müjdəli, bax bu verilişimiz, bu günümüz, bu anımız xeyirli mübarək olsun. Mən doğrudan da çox təşəkkür edirəm Gülistan xanıma bu mahnıya yeni nəfəs, yeni ruh verdiyi üçün. Rövşənə yaxşı bir söz dedin, bəli, ki qabaqları qulağı sandı elə mahnıları, elə bir ki, bir qıcıq Bir şey fikir verdim özümdə. Deməli, mənim bir mahnım var və orada kamança tar səslənir. Elə bir ki, aranjmandır da, bu yazılıdır, bu zapisdir. Amma bu Qarabağ alınandan sonra, Şuşa alınandan sonra elə bir ki, aranjmanın, eyni aranjmanda səs də dəyişildi. Tarın kaman səsi, elə bir ki, canlandı elə bir bəli. Səsin ruhu, səsin rəngi. Mən hərdən deyirəm ki, səsin ruhu var, səsin rəngi var. Bir də görürsən ki, can qoyur, amma görürsən, səsdə ruh yoxdur. Səs cansızdır. Amma balaca bir səsdən oxuyur, o qədər ruhla, o qədər ürəklə. Çünki ürək olmalıdır. Ürək olmalıdır, mütləq. Təşəkkür edirəm. Elə Şuşa mahnısından söz düşmüşkən, bizim olduğu kimi layihənin, deməli, günlərə bölünən mövzular var. Bizim bir günümüz məhz Qarabağa həsr olunacaq, əziz tamaşaçılar. Həftənin bir günü Qarabağ mövzusu olacaq və bizim həmin günün adı Xarı Bülbüldü. Qarabağa aid mədəniyyətimiz, mətbəximiz, incə sənətimiz, musiqimiz, yəni Qarabağ adını özündə birləşdirən nə varsa məhz həmin gün biz verilişdə toplu malında bütövləşdirib tamaşaçıya təqdim eləyəcək və həmin günü yalnız Qarabağlılar iştirak eləyəcəklər. Çox tədbirə layiq bir veriş olacaq. Məhz Qarabağlılar. Məsələn, deyək ki, indi artıq açılış olduğu üçün mən bir tanıtım eləyirəm verilişimizi. Məsələn, bir günümüz Cəbrail günü olacaq. Məhz oradan Cəbrailin çox gözəl bir adını bəstələmiş mahnı var, onu hazırlayıram Rövşənə xanım. Ay, hazırlaşın onda Gülistan xanım. Cəbrail günündə siz qonaqsınız. Zəngilan günündə mənə çağırırsınız. Bir günümüz Zəngilan günü olacaq. Bax, bir günümüz Ağdam günü olacaq. Bir günümüz, məsələn, Şuşa günü olacaq. Yəni, Şuşa adına kim bağlıdırsa, Şuşa adına nə bağlıdırsa, yəni, həm də bu 44 günlük savaşda mübarizə aparanlar, qazilərimiz, şəhid ailələri, onlarla bağlı verilişimiz olacaq. Üzeyir Hacıbəyovdan danışacaq bir gün, Bülbüldən danışacaq bir gün, Rəşid Behbudovdan danışacaq bir gün. Bütün Azərbaycan Qarabağlıdır. Yəni biz danışacaq, məhz elə Qarabağ günündə Qarabağdan söhbət eləyəcəyik. Başqa günlərimizin də mövzuları olacaq, amma az sonra. Təbii ki, istəyirəm ki, bir musiqi də səslənsin, bir ifada sahib gəlsin mi səndən? Gəlsin, bir sahibdən ifa dinləyək, sonra yenə məlumat verəcəm verilişimiz haqqında. Yine fikrim kasırgada, boralda.
saçlarımı ağlarım. İller ötmüş, zaman etmiş, saçlarımı Teşekkür ederim sahip. Çok sağ olun. Rövşanə xanım, icazə verirsiniz, sizə müəlliflərimi mən təqdim edeyim. Musiqisi Bəhram Nəsibov, sözləri Aslan Aslanov və ilk ifadəsi ruhu şad olsun. Elə hər üçünün unudulmaz sənətkarımız Məhəmməd Bağır Bağızadə. Gözəl. Ümumiyyətlə, bir mahnının yaranmasında tək müğənninin rolü deyil də. Bəstəkar, şair, burada profesyonallıq və sənətkarlıq tələb eləyir. Təsəvvür edin, gözəl musiqidir, amma sözlər yəni, ortaya çıxası deyil. Və yaxud gözəl sözlər var, musiqi yaxşı deyil. Və yaxud hər şey yaxşıdır müğənninin. Mütləq, indi Əsas sonuncu məsələ, Rövşan xan, müğənnidir. Ki onu yüksək səviyyədə, yüksək son olaraq təqdimat müğənninin çiynində bəli, tamaşaçıya təqdim eləsin. Ola bilər ki, çox gözəl nəğmədir. Yəni, pis nəğmə yoxdur əslində. Bəli. Çox gözəl sözlər var, amma müğənni onu lazım olan səviyyədə təqdim etmir. Bu da mahnını yaşamır, yəni mahnının yaşamamasından səbəb olur. Əlbəttə ki. Təşəkkür edirəm. Mən istəyirəm sponsorlarımız haqqında məlumat verim. Sonra növbəti bir gözəl bir xanımı dəvət eləyəcəm. Əvvəlcə sponsorlarımızı oxuyum. Reklamlardan sonra qonağımız gələcək və əlbəttə ki, sonra yenə verilişimiz haqqında mən məlumat verəcəm. Demək, bir sponsorumuz Medicare klinikasıdır. Medicare klinikasının kardiologiya şöbəsində tibbin ən son nailiyyətlərindən istifadə olunur. Şöbədə ürək-damar xəstəliklərinin diaqnostikası üçün ən yüksək dəqiqliyə malik VIT-7 cihazından istifadə etməklə rəngli Doppler EXO kardiologiya müayinəsi aparılır. Eləcə də Medicare klinikasında kompüterli elektrokardiografiya, Holter EKO və digər müayinə metodları da var. 23 illik təcrübəyə malik olan tanınmış həkim, kardioloq Elman Mürsəlov sizin bütün kardioloji problemlərinizin həllində yardımcı olmağa hazırdır. Şöbənin həkimləri tərəfindən miokard infarktı, stenokardiya, arterial hipertoniya üzrə çatışmamazlıq, aritmiya və xəstəlikləri müayinə və müalicəsi aparılır. Özünüzün və yaxınlarınızın sağlamlığının Medicare klinikasına etibar edin. Ünvan Səbunçu qəsəbəsi, Əsildar Məmmədəliyev küçəsi 5, telefon 012-450-32-91, 055-215-97-44. Növbəti sponsorumuz var. Bizim ev mebel şəhəri. Bakı-Sumqayıt şosesinin 7-ci kilometrində Riyad Ticarət Mərkəzində yerləşən bizim ev mebel şəhəri nəinki Azərbaycanda, Qafqazda ən böyük mebel kompleksidir. Bizim ev mebel şəhəri 100-dən çox brend mağazasını özündə birləşdirən çeşid çoxluğuna görə bənzərsiz ticarət məkanıdır. Bizim ev mebel şəhərində yumşaq, yemək, yataq, gənc, mətbəx, ofis mebelləri satılmaqdadır. Alıcılara xidmət göstərən mağazalarda avantqard, klassik, modern üslubda ən son dəbli mebellər təklif olunur. Hər birinizin büdcəsinə və zövqünə uyğun olan mebel dəstlərinin bu məkanda əldə edə bilərsiniz. Bizim ev mebel şəhərinə tələsin. Ünvan Bakı, Sumqayıt şosesi 7-ci kilometr, Riyad Ticarət Mərkəzi. Telefon Ulduz 51-15. Hörmətli tamaşaçılar, yenə bu məkandayıq və bizim doğrudan da çox gözəl qonaqlarımız var. Olduğu kimi layihəsinin təqdimatıdır. Çünki həftə içi 5 gün efirdə olacaq, biz sizinlə canlı görüşəcəyik və hər günün özünün fərqli mövzuları, fərqli yanaşma tərzimiz olacaq. Mən artıq bir günümüz haqqında məlumat verdim. Qarabağ günü, Xarı Bülbül adlanır. Qarabağa aid olan nə varsa, Qarabağlı ifaçılar, Qarabağ tarixi, Qarabağ mədəniyyəti, incə sənəti və günlərlə, yəni Şuşa günümüz, Ağdam günümüz, Cəbrayıl günümüz, yəni
bütünlüklə Qarabağı əhatə eləyən nə varsa, biz toplu malında bir gündə birləşdirib, çalışıb sizin təqdimatınıza, sizə təqdim eləyəcəyik əlbəttə ki, Xarı Bülbül adıyla. Və həmin gün yenə söyləyirəm ki, bizim efirimizdə əgər sənət adamlar olacaqsa, mütləq onların Qarabağlı olması vacibdir. Bir söz deyim olar, da sözüm gəldi. Deyin, sahib. Qarabağlı olaraq məkanda doğulmaq olar, amma o çağırdığınız o qonaq Qarabağlıdırsa, Qarabağlı olub-ola bilibsə vaxtında, o adamı çağırın. O Qarabağ haqqında, Qarabağın torpağı uğrunda canını fəda etməyi bacarıbsa, o adamları çağır. Təbii ki, seçim aparılacaq. Ay, sağ ol. O yalanı gəlib burada, o dar məqamlarda, o daldeylərdə gizlənləri çağırmayın burada xarş edin. Röşənə xanım gözündən qaçmasın. Mənim gözümdən heç nə, mənim o qədər elə gözəl tərəzim var ki, heç belə zərgər dəngiliyilə. Sizin yaddaşınızı təzəliyirəm sadəcə olaraq. Narahat olmayın. Mən çox gözəl tanıyıram ki, canını vətən uğruna fəda etmək istəyənlər kimdir. Əlbəttə ki, yalandan gözə girməyi bacaranlar kimlərdir? Mən onları o qədər gözəl tanıyıram ki, narahat olmayın, seçim aparılacaq və məhz şəxsən o seçim üzərində özüm işləyəcəm. Narahat olmasınlar heç kim. Növbəti qonağımız Respublikanın əməkdar artisti, Bəstəkarlar İttifaqının üzvü Elza Seyidcahan. Elza xanım, alqışlarla biz sizi gözləyirik. Gəlin, gəlin, xoş gəlmişsiniz Elza xanım. Xoş gördük sizi. Hər zamanki kimi gözəl Elza xanım, xoş gəlmişsiniz. Mikrofon var, Elza xanım, əyləşin, necəsiniz? Əvvəla salamlayıram. Mən düşündüm ki, o Rəşid Behbudov Bəxtiyar filmində deyir. Yəqin ki, mənim adım çəkiləndə musiqinə gələcəm. Ona görə bir balaca pərdənin arxasında sizi gözlətdim. Əlbəttə, necə olacağım? Birazdan musiqi olacaq, heç narahat olmayın. Çox sağ olun, çox sevindim ki, sizin yenə verilişiniz açıldı. Çünki bilirsiniz ki, sizin öz verilişinizdə hər zaman öz sözünüz olur, öz mövzunuz olur. Və biz də ona görə elə bu belə çətin, belə sınaqlı bir zamanda, pandemiya devrində evdə otururuq ki, yoluxmayaq, amma biz bugünkü gündə sənət dostlarımızı çox gördüm. Çox təşəkkür edirəm. Sağ olun ki, gəldiniz. Sahib müəllimi, Aslan müəllimi gördüm, çox sevinib. Xüsusən də Gülistan xanımı, çünki çoxdan da görmürdüm. Canım müəllim, bizi bugün burada görüşdürdünüz. Doğru da bu pandemiya insanları bir-birindən uzaq saldı. Bilirsiniz, insanlar nə ilə ruh bir toxunması var da. Hətta bayaq Gülistan xanım gəlir, deyirəm Gülistan xanım, qucaqlaşıb öpüşə də bilmirik. Yəni bu korona, insan nədir? O sevdiyini həm də qucaqlayaraq bildirirsən. Özünə sıxaraq bildirirsən o hissini. Amma biz qanun qarşısında boynumuz qıldan incədir və təbii ki, qanunlara... Sınaqlı günlər də keçib gedər. Biz adlayacaq, ümidvaram ki, adlayacaq. Bizə bir Allah tərəfindən bir... Necə deyərlər, toxunuldu, bir toxunuldu. Yəni ki, biz öpüşün də qədrini bildik, öpüşlər də sünürləşmişdi. Xüsusən də kişilər arasında, valla o qədər öpüşürdülər ki. Toyların qədrini bildik, toyları pulun qədrini bildik. Bilirsiniz, yəni süni öpüşlərdən biz qədrini bildik, öz təbii öpüşləri ayırdıq və yaxud da ki, pulumuzun, zamanımızın, vaxtımızın. Yenə deyirəm, bizi millət olaraq birləşdirən bir Qarabağ adı oldu. İnsanlar, təsəvvür edirsiniz, necə də birləşdilər, bir yumruq altında birləşdik biz. Yəni, o yumruq altında bütün xalq bərabər oldu, düşüncələr eyni oldu. Bəzən sosial şəbəkələrdə baxıram da, o tənqidlər olurdu, təhqirlər olurdu, insanlar bir-birinə, amma o ərəfədə insanlarda nə boyda sevgi yarandı. İnsanların içində gözdən xam sevgi, psixoloji durumu birləşdi. Çox, hər şey birləşdi, canla birləşdilər, ruhən birləşdilər, razıyam sizdən və bəlkə də... Bəlkə yox, elə əminəm ki, belə də o birlik, o ruhsal birliyin sonuçda bizim Şuşaya tonqal qalamaq üçün yürüməyimiz, Şuşada bayraq sancmağımız. Hər tarixində analoqu olmayan və görülməyən bir cəngəvarlıqla, yəni əli yalın başı açıq, necə deyərlər, bir lor misal var. Şuşa qalamızı, Azərbaycanımızın üzük qaşı olan Şuşamızı bizim cəngəvar qardaşlarımız, oğullarımız, geri qaytardı. Eşq olsun, eşq olsun. Tanrı şəhidlərimizə rəhmət eləsin. Zatən məkanları cənnətdir. Ruhları Allaha əmanət olsun. Qazilərimizə can sağlığı. Belə və olduğu kimi layihəsindən danışırıq. Söylədiyim kimi günlərimizin biri məhz Qarabağa həsr olunan gün olacaq. Digər günlərimizdən biri insan portreti, Sarı Köşə. Bu həftə Yalçın Zazadəyə həsr etdiyimiz verilişlə sizin görüşünüzə gələcəyik, əziz tamaşaçılar. Həftə sonu izləyəcəksiniz. Yalçın Zazadənin həyatı, yaradıcılığı,
Yəni yaxınlarda dünyasını dəyişdi. Mənim çox sevdiyim bir Allah rəhmət eləsin gözəl sənətkar və Yalçın Zazadənin səhnəyə çıxması həm də stereotipləri qırdı. Geyimi ilə, oxu tərzi ilə, öz imici ilə, stili ilə fərqli bir obrazda gəldi səhnəyə Yalçın Zazadə. Yəni tamaşaçı başqa bir obrazda görürdü müğənnini. Yeni bir estrada müğənnisi. Yeni bir estrada müğənnisi və yeni bir stil yaratdı. O stereotipləri qıra bildi. Biz necə görmüşdük? Fortepiananın yanında, rayalın qarşısında müğənnini daha çox qalstukda kişi müğənnisi, bantik da sağ olun. Yəni çox hərəkət yox idi filan. Bu ciddi bir belə deyim də senzur qaydalar var idi. Amma Yalçın Zazadə həm də o qaydaları pozdu. Və nə qədər kurtkasını çıxardıb çiyninə atdı. Kurtkasının bu üzü də geyinilirdi, o birisi də geyinilirdi. Şlyapada gördük onu. Qırmızı gödəkçədə gördük onu. Saçaqlı gödəkçədə, rəngli ayaqqabılarda və mən düşünmürəm ki, sən də bugünkü geyimin çox fərqlidir aslan. Aslan hər zaman fərqli geyinir. Rövşənə xanım, bilirsiniz nə idim? Üzr istəyirəm, sözünü kəsirəm. Yalçın Rzazadə elə bu 44 günlük müharibə dövründə onun Emin Sabitoğlu'na Dədə Qorqud filminə bəstələdiyi Çınarı Məlikzadə onun sözlərini dəyişdirdi. Təsəvvür edin ki, hər dəfə onu Çınarı Məlikzadə ifa edəndə bizim gözümüzün qarşısında Yalçın Rzazadə gəlirdi. Necə o əsəri sevdirib, necə o əsəri tarixdə möhürləndirilib. Öyrəyim mahnısı incə donlum, yer basma. Mən inana bilmirəm ki, Ezzaxam, o mahnını Yalçın Rzazadə kimi gözəl oxuyan olub. Mümkün deyil. Çınarı Məlikzadə də insanlardan ruh yüksək. Mən dinləməmişəm Çınarı Məlikzadəni. Yox, yalan deyirəm, dinləməmişəm. Amma mən hesab edirəm ki, o mahnı Yalçın Zazadə. Əlbəttə, kişi ilə qadın da fərqli. O qız, o Çınarı xanım başqa sözdən oxudur Rövşənə xanım. Mən dinləməmişəm, təəssüf edirəm. Bir də Rövşənə xanım, Yalçın Zazadə son nəfəsində ölümünə az qalmış. Gecə oğlanları yığılıb. Bilirik də Yalçın Zazadənin ailəsi, yəni Minə xanım, mən buradan öpürəm onu, tanıyıram onu, həkimdir və birinci Mətin bizim qonağımız olacaq. İki oğlu da birinci ailəsindəndir. Mən zəng vurdum Yalçın müəllim, uzaqdaydım, dedim, kimdir Mətin, sənsən? Oğlan dedi ki, benim Yalçın müəllimin bir oğlu var, mən də onu oğluyam. Yəni, Yalçın müəllimin sonra yazısını oxudum, dedi ki, oğlanların üçünü də bir yerdə görüb, son nəfəsində deyib, mən necə də xoşbəxtəm. Yəni, mənə görə narahatım, mən necə də xoşbəxtəm, sizin üçünüzü bir yerdə gördüm. Yəni ki, mən arzu edirəm, onun oğlanları hər zaman onu yaşatsınlar ruhunu. Heç bir yerdə səslənməyən səs yazısı səslənəcək Yalçın Zazadənin məhz bizim verilişimizdə. Son səs yazısı. Mən dinlədim, biraz həm də pis oldum. Çox mənə təsir elədi. Şok sözünü ümumiyyətlə efirin boyu istifadə etmirəm, amma gerçəkdən bir şok keçirdim. Yalçın Zazadənin son səs yazısını mənə göndərdilər və mən dəhşətə gəldim. Mən o səs yazısını efirdə səsləndirəcəm. Heç bir efirdə, heç bir yerdə bu səs yazısı səslənməyib. Yalçın Zazadənin son səs yazısı hamımızın ruhuna təsir eləyəcək, nüfuz eləyəcək. Yəni, deməyim o ki, olduğu kimi layihəsinin bir bölümü sarı köşə olacaq. Ən məlhəm, ən iç dünyasını insanların açmağa çalışacaq. Elə bax burada, bu məkanda. Dünyasını dəyişmişlər də ola bilər. Bugün dünyada ayaqda olan sənətkarlar da ola bilər. Sənət adamları, incə sənət, teatr və s. kino insanları. Yəni, ictimaiyyətə, cəmiyyətə maraqlı olan insanların ruh dünyası, iç dünyası tək öz başına qalanda, vicdanları ilə, ürəkləri ilə tək başına qalanda nələri bölüşə bilərdilərsə, mən çalışacağım ki, onların qarşısında bir ayna olum. Sanki insan ayna ilə söhbət edir güzgüdə, insan özü-özü ilə bölüşür. Mən o güzgü olmağa çalışacağım. Hesab edirəm ki, alınacaq məndə. Yəni, günlərimizdən biri məhz sarı köşə olacaq. Mən istəyirəm, Aslan, Ezaxan biraz dincəlsin gəldi. Səndən bir ifa alaq, sonra Ezaxanımın ifası olacaq və təbii ki, sonra Gülistan xanım hazırlaşsın, bilirəm, tələsir. Bitti canımı içti, kanımı o yarın. Hay ne di derdi, ne di dermanı bilemedim o yarın. Of ne de bitti
çıxsa ürəyim hey qan ağlar Hoy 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 qandı dağlar halım yamandır dağlar Əgər yar vəfasızdırsa ürəyim hey qan ağlar Qəşəng, əhval, ruhiyyə, əla, gözəl. Çox sağ ol, Aslan. Layihə ərsəyə gətirdim, Mehriban gəlin. Orada iki xalq mahnısı var idi. Yəni ki, sanki elə bir toxundum da. Fikirləşdim ki, uzun illərdir bizdə sarı gəlin xalq mahnısı var. Niyə görə ki, bir hansısa bir gəlin, nə gəlin, Azərbaycan xanımları elə bir dən sarı gəlindən, yəni ki, istəyərdim bir hədiyə olsun məndən bir. Və fikirləşdim ki, Azərbaycan xanımları Mehriban gəlinlər. Və Cığatil xanıma zəng vurdum. Fikirləşdim ki, estafet olsun da sarı gəlin bir estafeti versin Mehriban gəlinlər. Və 8 mart bayramında şəhid ana bacı qızlarına elə bir hədiyəm oldu. Mən istəyərdim dinləyim. Mən ümumiyyətlə, Eza xan, buyurun. Gəlin, mən müzakirəmizə onu... Buyurun, gəlsin musiqi dinləyin. Qadın qız heç bir evi tanrım qoyma qadınsız Qadın ana, qadın bacı, qadın qız heç bir evi tanrım qoyma qadınsız Qadın günəş görcək dönür suya buz layiq sən adına Qayğı keş güləriz, mehriban gəlin Sənə duacıdır, vətənin elin Qayğı keş güləriz, mehriban gəlin Mehriban gəlinim, mehriban gəlinim Sənə mən vurğunam gözlərinə gəlinim Mehriban gəlinim, mehriban gəlinim Sənə mən heyranam yürəyinə gəlinim Əziz sən doğmasan, yaxınsan cana Anaya qız oldun, körpəyə ana Elə yaraşırsan Azərbaycana Sənə duacıdır vətənin eli Qayğı keş güləriz, mehriban gəlin Ocağın bənzəri safdır əməlin Qayğı keş güləriz, mehriban gəlin
olan fərqli və çox gözəl, özünə məxsus və fərqli. Sponsorlarımızdan biri haqqında məlumat verəcəm. Bizim ev şəhəri Bakı-Sumqayıt şosesinin 7-ci kilometrində Riyad Ticarət Mərkəzində yerləşən bizim ev mebel şəhəri nəinki Azərbaycanda, Qafqazda ən böyük mebel kompleksidir. Bizim ev mebel şəhəri 100-dən çox brend mağazasını özündə birləşdirən çeşid çoxluğuna görə bənzərsiz ticarət məkanıdır. Bizim ev mebel şəhərində yumuşaq, yemək, yataq, gənc, mətbəx, ofis mebelləri satılmaqdadır. Alıcılara xidmət göstərən mağazalarda avantqard, klassik, modern üslubda ən son dəbli mebellər təklif olunur. Hər birinizin büdcəsinə və zövqünə uyğun olan mebel dəstlərini bu məkanda əldə edə bilərsiniz. Bizim ev mebel şəhərinə tələsin. Ünvan Bakı, Sumqayıt şosesi 7-ci kilometr Riyad Ticarət Mərkəzi telefon Ulduz 51-15. Gözəl, Allah, nə gözəl musiqilər yazılıb. Mahnı apardı, Güstan xanım qəşəng ifa elədiniz. Doğrudan da çox gözəl ifadı. Niyə bugün az yazılır bu mahnılar? Nə gözəl, ruhları şən. Kim müəllifləri deyin?
Unuttunuz. Oktay Kazım'ın değil. Oktay Kazım'ın çok güzeldi. Bilirsiniz, ben herden neye alışıp yanıram. Bugün musiqimiz uçurum karşısında değil sanki. Ben gençlere bakıram. İstedadlı gençler de var. Ama Allah size can sağlığı versin. Yani ama gençler, bazen bakıram o bayağı dilinge mahnılara kaçırlar. Deyirəm, benim memleketim Üzeyir Hacıbayev yetiştirir. Benim memleketim Qara Qarayev, Fikret Əmirov, Şəfiq Axundova yetiştirir. Emin Sabitoğlu, Tofiq Quliyev yetiştirir bu torpaq. Bu torpaq, bu su, bu çörəklə böyüyüblər. Cahangir, Cahangir. Arif Məlikov. Yani Elza İbrahimova ve bu torpağda yetişenler, bu memleketin, bu yurdun suyunu içip çöreğini yiyenler, dünyaya musiqimizi çıxarıblar. Doğrudan ve bugün görürük ki bizim musiqimizi 2 milyon, 3 milyon izleyicinin öhdəsinə, izleyicinin ne bileyim kurban verirler ki ben musiqimi 2 milyon bilirsiniz mənim Roşana xanım mənə bilirsiniz nə deyirlər mən bu sözümü bir dəfə demişdim bəzi müğənnilərdən kimsə deyib ki Elza Seyidcahan deyir bizim deyir dinləyicilərimizin xətirinə dəyir yəni ki bizim deyir musiqimizi bilir bizim mən bütün musiqiləri bilirəm bəstəkar adamam biz bu idarəçiyik də bu sənətin idarəçiləri bizim hər şeydən xəbərimiz var ki kim necə gəlir kim necə oxuyur biz əlbəttə absolyut nusluq mahnı oxuyan kimi gəlirəm, mən bilirəm ki, bu nədir. Hələ deyir ki, bu deyir mənim mahnıma qulaq asır. O bizim dinləyicilərimizi təhqir edir. Bəs sən mənim dahilərimi niyə təhqir edirsən? Sən kimsən ki, gəlmirsən burada, deyirsən ki, bu mənim musiqim, siz və sən və sənin kimilər. Mən şəxsdən getmirəm musiqidən. Siz bizim dahilərimizi ayağınızın altına, nə bilim, dahi basmaq istəyirsiniz, üstünü örtmək istəyirsiniz ki, olmasın Azərbaycan musiqisi. Biz də deyirik ki, Azərbaycan musiqisi oxuyun. Yaxşı, sənin öz tərzin var, lap yaxşı. Amma bir bəstəkarlardan da oxu da. Ramiz Mirişli var, bizim bəstəkarlarımız var. Eza xan, bilirsiniz, aydındır, keçmiş bir məktəbdir. Keçmiş öyrənmək üçündür. Amma biz gələcəyimizi də qurmalıyıq. Bugün o keçmişi yaxşı bilmək lazımdır ki, gələcəyin üzərində qurasan. Gələcəyi qurasan və bugün gələn o ifaçılıq məktəbi deyək də, yoxdur, o məktəb silkələnib. Olan qalan 500 nəfərin çiyinində gedir bizim musiqimiz. Razılaşın bununla, bu belədir. Yəni biz aydan gəlməmişik, Marsdan düşməmişik bura. Hamımız bilirik ki, bugün musiqimiz ciddi uçurum qarşısındadır və o musiqini 5-10 nəfərlə gələcəyə aparmaq olmaz. Bir necə deyim, bir o dağılan, silkələnən məktəbi bərpa eləmək lazımdır. Əgər ki, bax görün, Gülistan Əliyeva, sənətə necə gəldi? Gülistan Əliyeva, sahib, nədir familiyan? İbrahimov. İbrahimov, familiyanın adı Aslan. Elza Seyidcahan nənəmin adı, sən Rəvşanə. Səlimova, Ağaçəf qızı. Bu sənətə bəzi adamlar gəlir, adları da mərumdur. Öz hələ deyirlər ki, bir də görsən söz deyirlər, filan kəs deyir, əlifbanı bilmir deyir, bizdən danışır. Əlbəttə ki, əlifbada, musiqi əlifbasında sizin adınız yoxdur. Biz necə bilək əlifbanı? Biz sizin adınız yoxdur, sizin adınız familiyanızda hətta bu səhnədə daşınmır. Adınızı götürürsünüz. Onlar familiyasızdırlar hamısı. Ya qum qoyursunuz adınızı, ya daş qoyursunuz, ya dəniz qoyursunuz, ya nə bilim damcı qoyursunuz. Yəni, üzr istəyirəm, adları, familiyaları yoxdur bunların. Belə eləyirlər, hələ bir bizə məcbur eləyirlər ki, əlifbadan xəbərin yoxdur. Axı, mənim musiqimdə sənin adının hərfi yoxdur. Sən hansı hərfsən? Əzə xam, siz narahat olmayın. Biz musiqi ocaqlarımızda çox dəyərli gənclərimizi yetişdiririk. Elə siz də, mən də. Bəli, bəli. Harada da dəyərli gənclər, ay Gülistan xanım. Konservatoriyamızda. Başa düşdüm, o konservatoriya üçün deyil ki, bitti. Asya Senallıda, Songardımızda. Niyə biz eşidə bilmirik, niyə biz görmürük, niyə biz tanımırıq? İnşallah eşidəcəksiniz, inşallah. Mən ömrümün yarısını televiziyada keçirtmişəm və mən deyirəm, istedadlı gənclər var. Yəni, dammaq olmaz, var. Çox özü də var, çox həddindən artıq. Onlar bir yerdə dayanırlar. Onlara yeganə nədir bilsiniz? Bir yerdə dayanırlar, gedə bilmirlər daha o zaman. Çünki onlara yaşıl ışıq yandırmaq lazımdır ki, onlar inkişaf edə bilsin, irəliyə addımlaya bilsin. Biz efirimiz vasitəsilə səslənirəm burada. Nə qədər ki, bizi kimi sənətkarlar var. İstedadlı gənclərə elə burada meydan açacaq, olduğu kimi də. Bax, istedadlı gənclərə burada, mən çox istəyirəm ki, bizim telefon nömrələrimizdə olacaq. O gənclər, istedadlı gənclər müraciət eləsinlər. Mən yaşıl ışıq həm də bu meydanda başlayır. Efirdə var, profesional səhnədir bura həm də. Biz o gənclərə meydan verəcəyik. Amma hara qədər bundan sonra yaxşı, biz efirə çağırdıq. Mən, biri mən çiyinimə düşən missiyanı yerinə yetirdim. Başqa nə edə bilərəm ki? Amma o insana bəstəkarlar yazmalıdırlar, mahnılar verilməlidir, səhnələr verilməlidir və s. və s. bir onu tanıda bilək. Təəssüf ki, hələ ki o istiqamətdə biraz axsamalarımız var. Çox üzr istəyirəm. Mən əzbacım Nəsibə xanım Abdullayeva, Özbəkistanlı.
Kalgarçı. Hele iller bundan evvel mənə deyirdi ki, mən baxıram sizin efirlarınıza və orada tez-tez deyirsiniz ki, sizin ən böyük probleminiz Qarabağdır. Deyir, mən əminəm ki, sizin bu boyda Ali Başkomandanız, sizin dövlətiniz varlıdır, sizin oğullarınız igiddir və mən əminəm ki, o problem sizin ən böyük probleminizdir. Sizin ən böyük problem sizin mədəniyyətinizdir. Deyir, bu günləri deyir, Rəşid Beybutovun yerinə məsələn kimlər gəlib, gənclər. Yəni mən deyir, şokdayam. Sizin sandığınız deyir, o qədər tığdır ki, muğam, caz, hər şey. Siz deyir, onu bunun sumkasında nə axtarırsınız mən başa düşürəm. Bilirsiniz, Rəşid, bir də ki, özürsən. Gülistan xanımı gözlətməyə yola salaq, xahiş edirəm. Gecikir Gülistan xanım. Gülistan xanım, mən demək istəyirəm ki, ümumiyyətlə, tənqiddən nəticə çıxartmaq əvəzinə, hətta bunlar bəzilər cürət eləyirlər. Özlərini bir dama kimi aparırlar. Yemiş ki, bunlar da mələkdirlər də. Amma çəhənin arxasında onların sifətlərinin üzləri də, üzləsən bir auditoriyada görmürlər, parta da görmürlər, məktəb partası. Amma gəlirlər, sənə görürsən ki, bir jurnalistin sualına düzgün cavab vermirsən, hətta sənə kənardan söz də atmağa cürət edirlər özlərini. Eza xanım, rəyə doludur, birazdan dərşələr. Opera teatrının səhnəsində ki, gedən tamaşaların fonunda dekorasiyalar var. Gedir, tamaşa boyunca onlar gedir, dəyişir, yeni dekorasiya, yeni dekorasiya. Amma səhnədə aktyorlar elə, əsas aktyorlar səhnədədir. Baxın, mən onları o dekorasiyalara bənzədirəm. Dekorasiyalar dəyişəcək, hamısı dəyişəcək, amma əsas aktyorlar həmişə səhnədədir. Gülistan xanım, təşəkkür edirəm gəldiyiniz üçün. Bilirəm, tələsirsiniz, gecikirsiniz. Çox sağ olun, gəldiniz, gözəl mahnılar ifa elədiniz. Bir daha uğurlar arzu edirəm, Rövşənə xanım. Düşünürəm ki, qarşıdakı, yəni bizim verişlərimizdə yenə qonağımız olacaqsınız. Necə deyilər, müsahib həm söhbət olacaq. Təşəkkür edirəm sizə. Sağ olun, uğurlar, təşəkkür edirəm. Çox sağ olun, xoş getdiniz. Sağ olun. Demək olduğu kimi, həftə içi 5 gün izləyəcəksiniz. Rövşənə Ağasəf qızının təqdimatında olduğu kimi Rövşənə ilə. Mən iki artıq bölümümüz haqqında məlumat verdim. Bir günümüz Qarabağ günü olacaq, Xarı Bülbül adlanacaq. Bir günümüz portret, sarı köşə. İnsanların iç dünyasına, ruh dünyasına nüfuz eləyəcək və yaxud dünyasını dəyişən böyük sənətkarlara veriliş həsr eləyəcək. Onların mahnılarını ifa eləyənlər ola bilər, onların sənətinə müraciət eləyənlər ola bilər ki, biz onları dəvət eləyəcək, onlarla söhbət eləyəcək. Yəni 2 saata yaxın canlı efirimizdə siz həmin insanların, həmin sənətkarların dünyasına baş vuracaqsınız, belə deyək. Və bir bölümümüz nə olacaq? Bir bölümümüz çox bilmiş adlanacaq. Nədir çox bilmişdə? Elə bax, bu, belə deyim, oturacaqlarda, divanda müxtəlif peşə sahibləri, həkim ola bilər, vəkil ola bilər, kosmetoloq ola bilər, hətta modelyer ola bilər. Mən bilirəm ki, məsələn, bəzi insanlar, əyləşim, biraz söhbət edeyim, bəzi insanlar bizim insanlarda vardır, həkimə getməyə həvəsləri olmur. Ta o halda gedirlər ki, onların doğrudan da vəziyyəti ağırlaşır. Ondan sonra başlayırlar həkimə. Hə, gedə bilməyənlər də var, müxtəlif imkan səbəbindən gedə bilməyənlər var və yaxud da qorxurlar getməyə. Müxtəlif səbəblər ola bilərdi. O səbəbləri biz təbii ki, açıqlayacaq. Getmək istəmirlər həkimə. Doğrudan, Eza xan, bizim insanlarımızda var, dəfələrlə görmüşəm ki, ağrıyır. Elə oradan, buradan, qonumdan, qonşudan soruşacaq ki, ay o ot dəmləməsini içim, ay bu türkə çarəni eləyim. Hə, ağırlaşdıracaq özünü, həkimə getməyə gələndə artıq gec olur. Vaxtında həkimə müraciət elə bilər. Biz təmənnasız olaraq, bir dəyə deyirəm, efir vasitəsilə telefon nömrələrimizi görəcəksiniz. Məsələn, həkim əyləşəcək, sizin suallarınızı birbaşa canlı efirdə cavablandıracaq. Siz öz probleminizi deyəcəksiniz. Təbii ki, həkim sizi efir vasitəsilə sağalda bilməyəcək, telefon vasitəsilə sağala bilməyəcəksiniz. Amma ən azı həyəcan təbili çalına bilər. Bəlkə sizin doğrudan da elə bir vəziyyətiniz elə bir haldadır ki, siz artıq əməliyyat olunmalısınız, artıq siz müalicə olunmalısınız, özünüz bilmirsiniz. Məsələn, vəkilə, belə deyim, müraciət eləmək məsələsinə gələndə, təbii ki, bilirsiniz ki, vəkillə söhbət, elə bir işiniz ola bilər ki, mal-mülk davanız ola bilər, boşanma davanız, hər hansı bir digər bir probleminiz ola bilər. Siz yenə deyirəm, təmənnasız olaraq vəkildən siz burada öz sorularınıza cavab tapa biləcəksiniz və digər sahələr, bu çox bilmiş, həftənin bir günü canlı efirdə əyləşən qonaqlara birbaşa canlı suallar ünvanlayacaqsınız və onlar sizin suallarınızı cavablandıracaqlar. Mən düşünürəm ki, bu çox maraqlı və insanları düşündürən bir xeyirli, həm maarifləndirəcəyik, həm də, məsələn, zövqsüz insanlar var. Efirə çıxırlar. Zövq deyilən bir şey yoxdur. Eza xanımın sözünə qüvvət. Elə bilirsən ki, bir primadonnadır. Allah rəhmət eləsin bizim primadonnamıza. Amma yəni primadonnadır. Nə geyimi var, nə keçimi var. Elə bir geyimdə gəlir səhnəyə, efirə çıxır ki, deyirsən bu yəqin çimərliyə gedir. Və yaxud da elə bir geyimdə gəlir, deyirsən ki, hə, yəni hardan gəlir bilmirsən. Geyimini bilməyən insanlara bu studiyada elə bizim modelyerlər olacaq, qəşəng məsləhətlər verə bilərlər. Vizajistlərimiz, stilistlərimiz, onlar canlı efirdən sizin sualları cavablandıracaqlar. Olduğu kimi də həftə içi 5 gündə günümüzün biri olacaq. Çox bilmiş.
Odur ki izleyeceğiz. Saxan, mən sizi nəyə dəvət eləmək istəyirəm? Üzr istəyirəm. Bizim bu portret dediyimiz, bizim bir günümüz portret Sarı Köşə olacaq. Biz Elza Seyidcanı başqa bir yöndən tanıdaq. Bax, indi görürsünüz, sizə deyirlər ki, Elza həyatda həlimsən, Elza həyatda başqa cürsən, amma efirdən daha kəskin görünə bilirsiniz. Biz nə mənada kəskin? Özüm üçün də elə deyirlər. Kəskin bilirsiniz, mən həmişə kəskin nədən görsənmişəm ki? Haqsızlığa qarşı. Bilirsiniz, sənətimə qarşı. Sənət bilirsiniz nə deməkdir mənim üçün? Mənim üçün o mənə dahilərimizdən bizə qalan bir mirasdır. Mirasdır da biz onu qorumalıyıq. Sarı Köşəyə dəvət edirəm. Növbəti günlərimizdən birində. Rahat şəkildə sizinlə söhbət eləyə biləcəyimmi? Əlbəttə ki. Tam rahat. İç dünyasınıza, bir dünyanıza nüfuz eləyək. Mütləq, inşallah. Yəni başqa bir aləmdən. Çünki siz şeirlərinizlə də gündəmdə olmuşsunuz. Fərqli yanaşmalar olub. Tam da yəni biz Elza ilə münasibətimiz rahat, biz hər zaman sizinlə bölüşmüşük də. Fərqli bir mənalı qarşılanmayan yanaşmalar olub Elza xanım. Əslində mən bu məni sevindirir. Əlbəttə ki, mən indi bir mənalı olsam da yeyildim. Dadın ləzzətim itdi, o niyə lazımdır ki? Mən istəyirəm, hər bir zaman mən belə maraqlı olum, hər bir zaman. Ona görə də bəlkə bəzən mənə qısqancılıqlar var ki, niyə ki bu Elza Seyidcanda elə hər bir zaman biz ona baxırıq və baxdıqca da danışılır. Çünki niyə görə? Mən sözün düzünü deyirəm. Mən yenə də deyirəm, hərdən bu son zamanlar mənə deyirlər ki, siz niyə bu tənha mahnısı, son vida, yarpaq mahnılarınızı onlardan çoxlu yazın. Var mənim elə mahnılarım. İnanırım, onlardan da bəlkə heç geri qalmayan mahnılarım var. Amma vətənpərvər, bu ki, 30 ildən sonra mövzu dəyişdi. Mən necə yazmaya bilərəm ki? Yəni, siz adam, yazın, Elza xanım, siz gözəl yazırsınız. Amma bizim Bəstəkarlar İttifaqının sədri Firəngiz xanım Əlizadə, bilirsiniz, necə gözəl əsər yazdıq, dinləmişsiniz, mən istəyərdim onu dinləyəsiniz. Necə bu pandemiyada xorla, orkestrla, bütün xanəndələrimizə mən heyran oldum. Necə yazdılar, necə oxudular, necə əsərlər yarandı. Amma mən təəssüf edirəm ki, 44 günlük haqq savaşımızda Qarabağa həsr olunan çox az mahnılar dillər əzbəri oldu. Bu mənim fikrimdir və mən dinləyəcəyəm, özümü də zövqlü bir dinləyici hesab edirəm. Ola bilər, dediyiniz mahnını dinləməyəm, zamanım olmuyor. Mən deməzdim, yox, gözəl mahnılar yazıldı. Çox az oldu, Elza xanım. Çox gözəl, az deyəndə ki, yox, az olmalıdır da, yaxşı. Bilirsiniz, təkcə sənət əsərindən getmir. Məsələn, savaş dönəmində, bizim Cəbiş filmində hamınız baxmışıq, orada bir yer var. Balaca bir meyxana deyirlər. Aslan, sən yadıma sal. Çağırsa illər gedərəm da. Amma nə qədər illərlə o filmi uşaqlıqdan izləyəndən bizim dilimizə düşmüş, dillər əzbəri olan kiçik bir meyxana janrında deyilmiş bir, belə deyim də, musiqidir. Amma dillər əzbəri olan. Demək, məsələn, bir radioda gedirəm. Hamımız avtomobil idarə edirik. Radioda baxırsan ki, bir xalq artisti oxuyur. O qədər dadsız, o qədər duzsuz. Bu, bizim haqsa, biz Qarabağ almışıq, biz Şuşaya bayraq saçmışıq. Bundan o tərəfə bir şey yoxdur. Amma bizim meyxanlı ifaçılarımız çox gözəl sözlər yazdılar. Məsələn, mənim çox xoşuma gəldi, bəlkə də siz bilərsiniz, Sabir Rüstəm xanlının sözlərinə yazılmış Millətəm, Millətəm. Çox gözəl bir ifadə, əgər biz onu tapsaq, yəni təqdim eləyərik, Millətəm, çox xoşuma gəldi. Sabir Rüstəm xanının bir dənə də sözlərinə mən yazmışam, öləndə bayrağa bükülmərəmsə, beş arşın təmiz ax kəfənim deyil. Yandan sənə verilişində onu oxumuşdum. Yadıma düşdü. Bax, o da Sabir mənim çox gözəl vətənpərvər. Sonra Azad Şabanovun mahnısını çox bəyəndim. Bilmirəm, sizin xoşunuza gəldi mi? Qarabağdan güllər gətirərəm sənə. Azad Şabanov. Abbas Bağırovun Əmir Sadıqovun işlədiyi. Abbas Bağırovun, deyəsən, vur komandir. Dillər əzbər oldu. Allah ruhun şadı eləsin. Çox göstərməyəndən də aslında. Nalə Məmədli yazdı, Babək Neftəliyev oxu deyə bir dənə mahnı. Çox bəyəndim onu. Tək-tək bəyənmək, yəni istisnalar mahiyyəti dəyişmir. Tək-tək bəyənmələr ola bilər. Amma kütləvi şəkildə sevilən, məsələn, yenə deyirəm, Sabir Rüstəm xanının Millətəm şeirinə yazılmış mahnı doğrudan kütlə. Vur komandir. Dillərdə idi, vur komandir. Bir ruh idi. Necə ki, zamanında Cəvanşir Quliyevin yazdığı marş insanları əlinə silah alıb Qarabağa Azərbaycan əsgəri. Bəs mənim bir yumruq olağı niyə demirsən? Bir yumruq olağı. Mənim İqidlər mahnısı. Əslanı da. Mən indi özümü tərifləmirəm. İqidlər də yaxşı mahnıdır. Düz deyirsən, Aslan. Çox qəşəng mahnıdır. Rövşanlı xanım, yəni deyərim ki, yetərincə, mən indi adı yadlarımda qalmır, siz indi sadaladınız. Deyərdim ki, çox gözəl əsərlər ifa olundu. Sanki hərdən heyran qalırdı ki. Yetərincə deyil, Elza xanım, razı deyiləm. Gözəl mahnılar var. Bilirsiniz, mən yenə də kimi bunu deyirəm ki, yəni fərqli ola bilər fikirlərimiz. Var idi yaxşı mahnılar, amma bütövlükdə yenə deyirəm, elə baxırsan ki, belə-belə böyük boy, buxun belə gəlib oxuyur. Yəni, adlar çəkməklə, kimlərəsə yarınmaqla mahnı yazılmaz, olmaz. Adlar çəkib yarınmaqla mahnı olmur, əzizlərim. Cəvanşir Quliyevin bura vətəndir mahnısı. Onu Əkbər yeni aranjmanda etdi. Elə onu bəyəndim ki. Cəvanşir Quliyevin mahnısı. Cəvanşir Quliyevin mahnısı var. Bura vətən. Əkbər onu yeni aranjmanda oxudu. Əkbər. Yenə də mahnılar yenidən elə bir təzələndir. Deyirəm də var az mahnılardır. Aslan,
Sən İgidlər mahnını da çox gözəldir. Bəli, mən belə... o İgidlər ilə gəlmişdim Azərbaycana. Mən birisiz çox gözəl, çox gözəl mahnıdır. Sağ olun. Mən birisiz bu 44 gün müharibədə bir şey fikir verdim ki, bəzi mahnıların hökumiyyət bəzi müğənnilərin hökumiyyətlə vətənpərvər mahnıları yox idi. O bu ərəfələrdə yazdı. Həmişə olmalıdır o vətənpərvər mahnılar. Hər bir ifaçının repertuarında o həmişə olmalıdır. Yəni belə bir şeylər də baş vermişdi. Amma mahnılar da oradan da var idi. Gözəl mahnılar, vətənpərvər mahnılar var idi. Aslan, reklamdan sonra indi mənə söylədilər ki, reklamların vaxtıdır. Reklamdan sonra mahnını oxuyacaqsan. Bir dənə sponsorumuz haqqında məlumat verim. Sonra sən ifana hazırlaş. Olarmı? Deməli, Medicare klinikası. Medicare klinikasının kardiologiya şöbəsində tibbin ən son nailiyyətlərindən istifadə olunur. Şöbədə ürək-damar xəstəliklərinin diaqnostikası üçün ən yüksək dəqiqliyə malik VIT 7 cihazından istifadə etməklə rəngli Doppler, EXO kardiologiya müayinəsi aparılır. Eləcə də Medicare klinikasında kompüterli elektrokardiografiya, Holter, EKO və digər müayinə metodları da var. 23 illik təcrübəyə malik olan tanınmış həkim kardioloq Elman Mürsəlov sizin bütün kardioloji problemlərinizin həllində yardımcı olmağa hazırdır. Şöbə Bənin həkimləri tərəfindən miokard infarktı, sinokardiya, arterial hipertoniya üzrə çatışmazlıq, artemiya və aritmiya və xəstəliklərin müayinə və müalicəsi aparılır. Özünüzün və yaxınlarınızın sağlamlığının Medicare klinikasına etibar eləyin. Ünvan Sabunçu qəsəbəsi, Əsildar Məmmədəliyev küçəsi 5. Telefon 012 450 3291 055 215 97 44. Ay dağlar maralı gəl gəzmə aralı dərdindən olubdu ürəyim yaralı Ay dağlar maralı gəl gəzmə aralı dərdindən olubdu ürəyim yaralı bir daya üzmə can denədi bu hicran düşmüşəm oduna salmırsan yadına eşkim bir nəğmədir Özü də qəmzəsiz olmaz Qaməti sərvi təşkil
olsa, kəmərin taxmasa olmaz. Yar, canalam bir mələk olsa, ahutəy baxmasa olmaz. Gəl, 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 günüm gəl, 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 günüm gəl sənə qurban olum. Gəl, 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 gəl sənə qurban. Əla, çox sağ ol Aslan, təşəkkür edirəm. Çox sağ ol əzizim, minnətdaram. Aslan bir papuri idi. Aslan yaxşı oğlandı. Bax, doğrudan Aslan çox pozitiv insandı, çox pozitiv insandı. Çox sağ olun. Çox sağ olun. Bu Sevgi Usta bir papuri idi. Çox üzr istəyirəm. Yəni belə deyək də, Loru dilində desə, yeyilməmiş mahnılardan, papuri xalq mahnılarımızdan və bəzi sevilən mahnılardan. Belə Aycan sahib sən söz. Mən sənə can, Həzrət Mevlana buyurur ki, ya göründüyün kimi ol, ya olduğun kimi görün. Bax, bu sözlərin hamısı Aslan əzizimə aiddir. Elə göründüyü kimi olan adamdır, olduğu kimi də görünən adamdır. Təşəkkür edirəm Aslan. Verilişimizin bir bölümü olacaq. Bir günü yalnız qadınlardan ibarət olacaq. Cəmiyyətdə, ictimaiyyətdə baş verən hər hansı bir olay, hər hansı bir hadisəyə yalnız qadın baxışı, qadın baxış bucağından baxılacaq. Bilirsiniz ki, son dönəmlərin aktiv mövzularından biridir sərbəst qadın, feminizm. Feminizm nədir? Ümumiyyətlə, dünyada feminizm necə qəbul olunur? Bizim baxış bucağımız, bizim qadınların feminizm təfəkkürü necədir, belə deyək. Qadınlar məsələyə münasibət göstərəcəklər. Bəlkə güclü cinsin nümayəndələrin də ekran qarşısına düşünəcək ki, niyə biz yox? Ola bilər, bəlkə ola bilər ki, bəlkə biz sizə də meydan verdik, amma geniş meydan qadınların olacaq. Sizin əziz güclü cinsin nümayəndələri zaten meydanınız genişdir. Amma burada, məsələn, müxtəlif peşə sahibləri olacaq. O, yenə də müxtəlif peşə və ictimaiyyətdə sözünü deyən. Amma ictimaiyyətdə heç tanınmayan qadınlar da, sadə bir ana da ola bilər bizim qonağımız. Bir şəhid anası ola bilər, bir qazi anası ola bilər bizim qonağımız. Və yaxud bir şəhid xanımı ola bilər bizim qonaqlarımızdan biri. Cəmiyyətdə nə baş verir? Cəmiyyətdə olanlara Azərbaycan qadınının münasibəti necədir? Hansı baxış pəncərəsindən baxır? Aqressivdirmi Azərbaycan qadını? Yorulubmu, bezibmi və yaxud mətbəxtdən bezibmi və yaxud işləməkdən bezibmi? Evə pul gətirməkdən yorulubmu? Uşaqların dərsi ilə məşğul olmaqdan usanıbmı? Və s. və s. Nə baş verir? Onu Azərbaycan qadını bu məkanda söyləyəcək. Verilişimizin bir bölümlərindən biri Söz Klub Qadınlar. Söz sizdə də olacaq. Hesab edirəm ki, çox maraqlı olacaq. Elə kişilər üçün də əyləşib oturub baxacaqlar ki, görəsən gəlib burada hansı etiraflar eləyəcək, hansı sirləri söyləyəcək qadınlar. Eza xan, bəlkə növbəti mahnı sizdən gəlsin, elə qadınlardan danışmışkən. Mən bir Azərbaycan xanımına söz verək. Mən oxudum da, qadınlara mən mahnı oxudum, amma istəyərdim de saf həsrətlə mahnımı sizlər üçün səsləndirim. Sözləri Cəlal Qurbanov və İstəyərəm ki, qadınlar hamısı mehriban gəlinlər olsunlar, bir ad dediyim kimi. Qadınlar xoşbəxt olsunlar. Xoşbəxt olsun. Bəxtəvər olsunlar. Qadın özü-özünü xoşbəxt eləməyə çalışmalıdır hər bir zaman. Ümumiyyətlə, insan çalışmalıdır ki, hər şeydə xoşbəxtliyi tapa bilsin. Müdrüklüyü ilə, xanımlığı ilə, səbri ilə, təskinliyi ilə. Ona görə qadını heç bir zaman gözləməsin ki, kişi onu xoşbəxt edəcək. Allaha sığınmalıdır. Elə kişilər də xoşbəxt olsun. Bəli. Əlbəttə ki. Əlbəttə ki. Cəfər Cabbarlının isə belə bir sözü var ki, o millətin ki, anası savadsızdır, o millət kordur. Bəli. Ona görə ana lap işləməsə də belə savadlı olanda evdəki evladlarına o dərsdə kömək edir, əlifbanı öyrədə bilir. Bəli. Əlbəttə ki, yəni kişi savadsızdırsa bir ailə bədbəxt ola bilir. Qadın savadsızdırsa artıq cəmiyyətə nüfuz edir. Eza xan, söz sizdədir. Buyurun. Yalvarıram, daha bestir, sensiz hayat bir kafestir.
Ezə xanım, çox təşəkkür. Gözəl. Ezə xanımın özünə məxsus ifaçılıq tərzi və mənə elə gəlir ki, Ezə xanımın ifaları elə öz səsində, öz təqdimatında da çox gözəldir. Ezə xanım, çox təşəkkür eləyirəm, minnətdaram. Ezə xanım professional bəstəkardır. Arif Məlikovun tələbəsi olub. Allah ruhun şad eləsin. Allah rəhmət eləsin. Böyük, böyük yox, dahi bəstəkar. Ezə xanım, yəni Ezə xanım bilmirəm pedaqoji fəaliyyətinə məşğul olursunuz yoxsa, amma çox ehtiyac var ki, sizin kimi professional bəstəkarlar, mən müğənniliyi qoyuram bir tərəfə, sırf bəstəkar kimi Ezə xanımla danışıram, sizin kimi bəstəkarlar yetişdirsinlər gəncləri. Bugün bəstəkarlığa müraciət eləyən gənclər, hamı müğənni olmaq istəyir, hamı ulduz olmaq istəyir, hamı parlamaq istəyir, amma bəstəkar olmaq istəyən gənclər çox azdır. Təşəkkür eləyirəm. Bəli, müğənnilər sənətkarlarımızla mən əməkdaşlıq edirəm. Bilirsiniz, Rövşanlı xanım, mən bu yaxında siz bir vətən pərvər mahnılardan söhbət açıda, mən bir yumruğu olağı 2016-cı ildə yazmışdım və bunu mən ərsəyə gətirəndə və onda bir daha mən dedim ki, bədbəx o bəstə, yazıq o bəstəkara ki, o özü öz mahnılarını oxuya bilmir. Və yenə də gördüm ki, burada da o bir dənə multifilm var, atta çeyirib düşürlər, o kaşe bismesində olur. Yenə də orada bəzi ifaçıların özlərinə razılıqlarını gördüm, mənəmliklərini, mənim səsimi orada az vermişsən, məni oradan çıxardı o layihədən, mən az oxumuşam. Və mən dedim ki, ay Allah, mən və filan şirkət mənə icazə vermir oxumağa, o mahnıda nə var ki, bir başqası, bir də yaxşı oxuyanı biz çox vermişik də orada. Gili etməyə hər şəman varımızdır, amma Elza xanım, siz elə sənətkarsınız ki, aydındır, gili edirik təbii ki, biz onlardan danışıb özümüzü o şeyə indirməyək. Mən sizinlə tam razıyam. Çünki o insanlar sabun köpüyü kimi bir kəslərdir. Və bugün 2 milyon, 3 milyon izləyicisi ola bilər hansısa zərrəciklərin, damcıların, nə bilim, yağmurcuqların, filanların. Onların müəyyən qədər bir izləyicisi ola bilər. Amma inanın ki, sabun köpüyü və zamanla onlar ələnib gedəcək. Yəni, bizim danışmağımızla bir şey zaten dəyişəsi deyil. Özlərinin dinləyiciləri var. Mən bütün dinləyicilərə hörmət eləyirəm. Bütün onlar ona qulaq asmaq istəyirlər, amma zamanla artıq zövqləri üzərində işləyib çalışdılar və formalaşsa görəcəklər ki, yox, dinlədikləri əslində bir şey deyildi, sənət tamam başqa bir şeydir və hər kəsdən də amma sənətə qulaq asmağı da istəyə bilmərik, anlayırsınız mı? Yəni, biz deyə bilmərik ki, mütləq sən Fikrət Əmirova qulaq asmalısan. Hər anın öz musiqisi var. Təbii ki, ruh məsələsidir. Onun ruhu bu dəqiqə göylərdədir, yağış damcısındadır. Yəni, demək istədiyim budur. Hələyi, qabaqda verişlərimiz çox olacaq. Mən mütləq sizin hər birinizi dəvət eləyəcəm. Mən qalxım yavaş-yavaş ayağa, sahibi də dəvət edeyim, verilişimizin sonunda onun ifası ilə bitirək. Çox sağ olun, gəldiniz. Həftə içi 5 gün olduğu kimi izləyəcəksiniz. Yəni, biz söylədiyim ki, bir də tanıtım olsun, anonslardan da görürsünüz. 5 gün, 18-20-dən saat 20-yə qədər biz sizinlə görüşəcəyik. Bugün istəyirəm ki, bir nostalji bir hisslərə qaydaq, illərə qaydaq, 80-90-ların... İbrahim Tatlıses'in bir repertuarını ömrümdə ilk dəfə də ifa edirəm. Oxuyum sizin verişinizi. Olar, əlbəttə ki. Mən sizə təşəkkür eləmək istəyirəm kimə? Bizim ev, mebel şəhərciyinə təşəkkür eləyirəm. Çox gözəl mebellər var. Gedin, alın və Medicare klinikasına. Xəstəliyiniz varsa, probleminiz varsa, gecikmədən Medicare klinikasına müraciət edin. Əla həkimlər çalışır Medicare klinikasında. Olduğu kimi Rövşanə ilə izlədiniz. Sabah yenə görüşəcəyik. Eyni vaxtda, eyni zamanda, elə eyni məkanda.